2019-cu ilin dekabr ayından bəri Çinin Wuhan şəhərində yayılmağa başlayan və hazırda pandemiya elan olunmuş COVID-19 infeksiyasının təsiri təbiətdən də yan keçməyib. Bu pandemiyanın yer kürəsinə təsirini coğrafi baxımdan qiymətləndirmək, bioloji dəyərləndirmə ilə paralel aparılmalıdır. Çünki ancaq bu halda biz virusun yayılma arealı, daha sürətli yayılmasına təsir edən iqlim faktoru və s. haqda əsaslı məlumat əldə edə, yayılmasının qarşısını almaq üçün effektiv addımlar ata bilərik. Yoluxan və həyatını itirənlərdən əlavə, bu virus bütün dünyada 2-ci dünya müharibəsindən bəri görülməmiş təşviş və qorxuya səbəb oldu. Dünyanın 200-dən çox ölkəsində 4 aydan az müddətdə yayılması səbəbilə müxtəlif dövlətlər, o cümlədən Azərbaycan, bu infeksiyanı əhali üçün təhdid hesab edərək karantin rejimi elan etdi. Lakin bu virus eyni zamanda bizə heç vaxt unutmayacağımız bəzi dərslər də verdi. Təbiət və insan əlaqəsi sənaye inqilabına qədər qənaətbəxş olub, insan təbiəti istismar etmədən öz tələblərinə görə dəyişir, özünə lazım olan qədər əkib becərirdi. Lakin elmi-texniki yeniliklər və artan əhali təbiətin qarşısına ödəyə bilməyəcəyi tələbatlar qoymağımızla nəticələndi. Artan karbon qazı və azot dioksid miqdarı son bir neçə ildə yer kürəsinin orta temperaturunu bir neçə dərəcə artıraraq arktik buzlaqlarının əriməsi təhlükəsini yaratdı. Bu isə bütün dünya üçün fəlakət ola bilər. İnsan təbiətə heç vaxt qalib gələ bilməz. Çünki gəldiyi an o uduzmuş olacaq. Koronavirus bizə bunu bir daha sübut etdi. Çinin Wuhan şəhərində 23 yanvardan başlayan karantin eyni zamanda bir çox sənaye müəssisəsinin də fəaliyyətini dayandırması ilə nəticələndi. Global iqtisadiyyata dəyən ziyan əlbəttə çox böyüdü. Lakin təbiət bu fürsətdən istifadə etməkdə gecikmədi. Yer kürəsinin kosmosdan çəkilən şəkilləri karantin tətbiq olunan bölgələrdə istixana effektindən cavabdeh olan zərərli qazların konsentrasiyasında ciddi azalma olduğunu göstərdi. 1945-ci ildən bəri ilk dəfə Hindistanın Himalay dağlarından 230 km məsafədə yerləşən kəndin dağ silsiləsini müşahidə etmək mümkün oldu. Bu vaxta qədər hava kirliliyi buna imkan vermirdi. İtaliyanın Venesiya şəhərindən axan çayda çirklənmə ilə əlaqədar ərazini tərk etmiş balıqlar yenidən görülməyə başladılar. Bu yalnız adı çəkilən ölkələrdə yox, bütün dünyada müşahidə olunan prosesdir. Bir neçə ay sonra pandemiyanın qarşısı tamamilə alınmış olacaq və insanlar yenidən əvvəlki həyatlarına qayıdacaqlar. Lakin həyatımız hərdən qədər eyni görünsə də, nələrsə dəyişmiş olacaq. İnsan təbiət qarşısında acizliyini və təbiəti istismarın sonda necə qorxulu nəticələrə gətirib çıxara biləcəyini dərk etmiş olacaq. Bəlkə o zaman biz nəhayət yerə zibil atmazdan, budaq qırmazdan və zibil yandırmazdan qabaq dayanıb bir daha düşünəcəyik. Təbiətin bizə yenidən tərs üzünü göstərməsindən çəkinərək ona daha çox can yandıracaq. Axı, yer bizim evimizdir.